Cənubi Qafqazda Rusiya və İrandan yan keçən nəqliyyat layihələri mahiyyət etibarilə sərfəli deyil və region ölkələri arasında əməkdaşlığa xələl gətirmək məqsəd daşıyır. Teleqraf xəbər verir ki, bu iddianı Rusiyanın Ermənistandakı səfirinin müşaviri Dmitri Litskay deyib. Rusiyalı diplomat bildirib ki, bölgədə nəqliyyat dəhlizlərinin yaradılması mövzusu çox fəal müzakirə olunur və burada əsas amil logistik xərc və marşrutların rentabelliyidir. Stat. Qərb tərəfdaşlarının təşviq etdiyi marşrutlar Rusiya və İrandan yan keçir. Bu layihələr iqtisadiyyatdan çox geosiyasətə əsaslanır. Digər tərəfdən Qazaxıstandan Azərbaycan vasitəsilə Ermənistana son yükdaşıma təcrübəsi göstərir ki, region ölkələri siyasi iradə olduğu halda öz marşrutlarını qura bilərlər. Litskay 3+3 platforması barədə qeyd edib ki, bu format əgər onlar regiona konstruktiv ideyalarla gəlirlərsə, xarici qüvvələrlə əməkdaşlığı istisna etmir. Stat. Moskvada keçirilmiş ilk görüş formatın aktual olduğunu göstərdi. Statın sonu. Diplomatın sözlərinə görə Rusiya regiondakı proseslərin müzakirəsi zərurətini nəzərə alaraq yeni görüşlərin keçirilməsini gözləyir. Növbəti görüşün Azərbaycan və Ermənistanda baş tutmalı olduğu məkan seçiminin tərəfdaşların qərarına buraxıldığı qeyd edilib.